Salam əzizlər, hər vaxtınız xeyir olsun. Arıza gin xidmətindəyik. Salam Arıza, xoş gəlibsiz. İradət var. Ağa, təviz روغن گیربکس اتومات. خودروی MVM X22 محل وصل شیلنگ، تخلیه رادیات، تزریق به سمت گیربکس. روغن کهنه که çəkilir eşiyə. Hala وارد مرحله دوزaq روغن نو da təzriq olacaqdı içərisinə. روغن مورد مصرفimiz də بهران اتوماتیک 6 خط به سفارش عزیز müştərimiz. İdamə klipdə də təzriq mərhələsində filmin idaməsini buyurun bax. Salam əziz görənlər, idamə klipdə MVM X22-la təviz روغن گیربکس اتوماتیکində چنانچه مشاهده edirsiniz، تزریق روغن به سمت گیربکس و همچنان مکش idamesi vardı. 2 litr yarımını təzriq elədik. 4 litr yarımını da inşallah idamə bərnamədə təzriq edəcək. Lütfən به موقع təviz eləyin girboksi, çə dəsti ola, çə otomat ola ki, büzürüsünə də maşının yağı qalıb qərəlməsin ki, sonradan bais zuzə keşidən və təqqə ola bilər. Pəs diqqət eləyək. Vaxt və zamanı girboks otomatikdə 40 min dana ömrüdür. Əzizlər ki, saxlayırsınız 80 min daya, 100% servisi safiyə girboxu da əncam verin. Tamam.